Hamı salamlayıram. Mən Gülya Mehra, sevimli dad kanalıma hoş gəlmisiniz. Mən bugün təzə, elə bil ki, təbii göyün, göy-göyərtinin xaladinlikdə bir həftə və yaxud da iki həftə bir çox vaxt necə saxlaya bilərik? Adətən, videosunu paylaşmaq istəyirəm. Adətən biz bazardan və yaxud da çox göy yediyimiz üçün, bütün yeməklərdə istifadə etdiyimiz üçün çoxlu göy alırıq və paketdə xaldinliyə qoyuruq. Sonra da baxıb görürük ki, yavaş-yavaş xarab olmağa başlayır. Əgər biri xarab oldusa, başqalarına da ötürür. Onun üçün də mən həmişə belə edirəm, sizə də, sizinlə də istədim paylaşım. Mən bu göyləri burada çüyüttüm. Bu sarımsaqdır, göy soğanda varınızdırsa ola bilər. Bu da kişnişdir. Belə, bu da salfetka, bizə salfetka da lazım olacaqdı və qapaqlı banka, təmiz, içi yuyulmuş banka. Mən buradakı göyləri yudum, yuyandan sonra təmizlədim, yudum, sonra da ən vacib şeyi unutmayın, yuyandan sonra gözləyin ki, göylər qurusun, yəni yaş olmaz. Yaş bankaya yerləşdirdikdə o yenə də 2 həftədən tez xarab ola bilər. Onda da deyə bilərsiniz ki, Gülya xanım yalandan bizi aldatdı, dedi ki, 2 həftə duracaq, amma durmadı. Əgər siz yaş halda bankaya düşsəniz, xarab olacaq göyləriniz. İndi isə mən düzmək istəyirəm, bankanı yudum, belə bir salfetka da bizə lazım olacaqdır. İndi isə mən düzəcəm. İndi mən sizə düzmək qaydasını göstərəcəm, necə dözürlər. Başlarını da qopartdıq gördüyünüz kimi. Hamısını bir eyni cərgədə səliqədən düzürük və qoyanda da bankaya bu qaydada qoymaq lazımdır. Başı yuxarı, çünki belə etdikdə çıxartmağı da hasad olacaq. Belə götürərsiniz, bir-bir çıxardarsınız. Amma belə qatışıq-qutuşuq qoyanda sizə də əziyyət olur. Və onda da ki, gərək göyün hamısını çıxardasınız, boşaldasınız, özünüzə istədiyiniz qədər göy götürəsiniz. Bu da çüyüddür, yumuşam, qurutmuşam. Bunu da bu qaydada düzürük belə. Yəni, belə çıxardanda rahat olsun. Sarımsaq da var burada. Göy soğan da edə bilərsiniz. Ortadan bıçaqla da bölə bilərsiniz. Belə də qoya bilərsiniz. Fərq etməz. Yəni, sizə necə rahatdır elə. Beləliklə, göyləri düzdüm. Hamısının başı yuxarı düzdüm. Və bizə salfetka obizatinna lazımdır. Yəni, mütləq lazımdır. Əgər yaxşı qurutmamısınızsa, bu salfetka sizin, necə deyərlər, göydəki nəmliyi özünə çəkəcək. Bir dənə əstəbəsidir, yəni baxır sizin bankanız nə boyutdadır və içində nə qədər göydür. Belə. Belə elə etdikdən sonra ağzını bağlayırsınız. Əgər plastmas qapağınız varsa, plastmas qapaq daha effektlidir. Məndə prosto bütün bankalar belədir, ona görə də belə qapaqdan istifadə etdim. Yəni belə etdikdə sizin xaldinlikinizdə göyünüz bir həftə, iki həftə xarab olmadan yanı qalacaqdır. Məncə yoxluyum. Bəlkə də çoxlarınız bilir, çoxlarınız belə edir, amma yenə də öz bildiyimi sizinlə paylaşmaq istədim. Əgər videom sizi qane etdisə, bəyəndinizsə kanalıma abunə olmağı və like etməyi unutmayın. Sağ olun, salamat qalın.